Burası çok möhteşem, çok güzel. Kim diyor ki bu derecede soyuq çölde 3 derece şaxta ve Erdebil'de böyle bir güzel mekanda gelip yukarısı da açık, yani yanları açık, yukarını gösterebilirsin. Yukarını göster. Açık. Böyle bir. Burada donmuşsan kaynar su, təbii su. Təbii su. Ay Allah. Zəhmət olmasa be. Demek bir şey de əlavə edim ki, burada sauna, ondan sonra su koy sauna, sonra belə nəmli dərmanlı, bayaqdan dərmanla iyiləmişəm bir 15 dəqiqə, inanın ki özümə gələrim bunu. Bir məlumat verim ki, qaynar sudur burada, təbii sudur. Təsəvvür edin ki, belə vannalar, yəni ancaq Ərdəbildə 100-dən artıq, 100-dən artıq. Düzü mən girmək istəmirdim, gəlmək istəmirdim və bilirdim ki, xəstələnəcəm. Mənə məcburən gətirdilər bura və mən də buradakı özəlliklər sizinlə bölüşməliyəm. Bu suların, deyə bilərsiniz ki, 100-dən artıq nədir? Bu adi su deyil. Bu adi su.